Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah təala bizləri qorusun, ailəmizi qorusun. Quran-Kərimdən gözəl bir ayə oxudum. İstədim sizlərlə bölüşüm. Həcc surəsi 11-12-ci ayələr. "Və minən nəsi men ya'budullah alə harfin. Fa in asabahu khayrun itma'anna bih. Və in asabathu fitnatun inqalaba alə vecihi khasira ad-dunya vəl-axirə. Zalika huval xusranul mubin." Yed'u min dunillahi ma la yadurruhu ve ma la yenfa'u. Zalika huwa ad-dalalul ba'id. İnsanlardan eləsi vardır ki, Allah'a şəklə ibadət edər. Əgər ona bir xeyir toxunsa, arxayın olar. İslamdan yəni möhkəm yapışar. Əgər ona bir bəla, müsibət üz versə, çöhrəsi dəyişər. Üz döndərər Allahdan, İslamdan. Yenə küfrə qayıdar. Yoxmu belə insanlar? Ancaq dini biz xeyrə mi görə yaşamalıyıq? Yəni, xeyir baş verdi, hər şey yaxşıdır. Allah təala bizi imtihana çəkməsin, müsibət baş verməsin. Subhanallah. Beləsi dünyanı da əldən verər, axirəti də. Açıq-aşkar ziyan içərisindədir bu. Baxın sonra nə deyir Uca Allah təala Quran-ı Kərimdə. O Allahı buraxıb, özünə nə zərər, nə də xeyir verən, xeyir verənlərə dua edər. Amma gedir bəzi insanlar var, nə xeyir verə bilərsən, nə zərər verə bilər. Gedir ölüdən, qəbirdən, daşdan, ağacdan istəyir. Axı Allah Quran-ı Kərimdə buyurur Həcc surəsi 11-12-ci ayədə. Bu sənə nə xeyir də verə bilməz, zərər də verə bilməz. Haqq yoldan azıb uzaq düşmək də budur. Elə Allah Quran-ı Kərimdə bunu açıqlayır. Yəni, zərər verə bilərmi sənə dünyadan köçən bir insan? Salih insan olsun, yaxşı insan olsun. Xeyir, zərər verə bilməz, heç bir şey bilməzsən o. Zərər verə bilər, yox. Niyə sən biz xeyir versin? Niyə sən ondan istəyirsən? Uca Allah qoyub, ya həyyü, ya qayyum. Bütün kainat, kainatı həy, daimi yaşayan, bütün kainata həyat verən uca Allah təala sənə kifayət deyilmi? Həyyü, qayyum odur. İnsan deyil, insan salih də olsa, peyğəmbər də olsa, yaxşı işləri görüblər bu dünyada cənnəti qazansınlar. Və Allah, nə, Allah dərgahına köçüblər. Ona görə yalnız nə eləməliyik? Allahdan istəməliyik, Allaha bağlamalıyıq. Uca Allah təala bizləri sabit eləsin. Amin.